yaxınlaşdım həkimlərə, gördüm həkimlər də məndən başdan eləyirlər də, çünki pulum yoxdur axı. Onlar belədir. Cənab prezident, bizi çox incidirlər. Pulum olmadığına görə mən ora qazancıya getməmişdim ki, mən öz işğal olunmuş arzımız torpaq idi, torpağı almağa getmişdim. Kanalımıza müraciət edən 2-ci Qarabağ döyüşlərində iştirak etmiş Lerik rayon sakini Kazımzadə Nizami bildirir ki, müharibə vaxtı döyüşlərdə sürücü kimi iştirak edib. O döyüşlərdə olan zaman isə onun ailəsi çətin şəraitdə olduğu halda rayon icra hakimiyyəti tərəfindən heç bir yardım göstərilmədiyini deyir. Onu da bildirir ki, müharibədə travma aldığını və Papalin hospitalına pulu olmadığı üçün ona baxılmadığını, pulu olsaydı baxılacağını deyir. Şikayətçi ölkə başçısından kömək istəyir. Daha ətraflı şikayətçinin elə öz dilindən işləyir. Mən Kazımzadə Nizami Ələşrəfov. Səfərbərliyi ilə bağlı çağırdılar bizi. Yerli icra nümayəndəsi zəng vurdu ki, saat falan tarixdə Leyit Mənkum altında olmalısın. Mən də canla başla çıxdım, getdim. Vətəndə də biz qorumalıyıq da, kim qorumalı? Mən eşitdim ki, döyüşdə olan zaman ailəm aç, susuzdur, anam. Leyit Mənkum icra başçısı və yaxud icra nümayəndələri maraqlanmamışdılar. Bir qoca anam da orada bir pensiya alır, atam rəhmətə gedir. O vaxtı kredi götürülmüşdü, indi onun kartından tuturlar. Bu da bilmədi ki, ailəmə versin, yoxsa krediti ödəsin. Hal-əvvəl Məmmədova zəng vurdum, icra nümayəndəsi bizim kənd səvətliyi. O da dedi ki, bizim əlimizdə heç bir səlahiyyət yoxdur. Tədəbə dərfələrlə müraciət elədim, heç eşitmədi. Eşitmədi bizim şikayətlərimizi. Sonra da orada da biraz psixoloji, biraz da əsəblərim çorlandı. Döyüşdən gedən zaman neçə bir qardaşlar, şəhid qardaşlarımızı görmüşük, yaranları görmüşük. O vəziyyətdə mən psixo oldum orada, əsəblərim çorlandı. Oradan maşını özə atmışam, bu çinimdən zədə almışdım. Minəmür gəldi, maşını özünə atdım, maşının arxası getdi. Özümü atdım, dedim, özümü qoruyayım da atdım, bir dəfə, özü də qaranlıq idi, işıqsız maşını sürürdü. İşıqsız, sonra da getdim Füzulidə qospitala. Orada bizi qəbul eləmədilər, baxmadılar şikayətlərimə. Qızdırmam qalxırdı 39-a, 9-a, orada da heç baxmadılar. İcra başçısı məni qəbul eləmədi. Hətta mindi maşına bizim milli Azərbaycan formasına qiymət qoymadı Rövşən Bağırov. Mindi, getdi maşına, nə qədər belə əl elədim, saymadı məni, az qalmışdı məni vursun. Özümü tutdum, getdim baş həkimin yanına. Baş həkim yanına sağ olsun, baş həkim mənə dəstək oldu, dərmanları verdi mənə. Bəziləri dedi, yoxdur. Sonra respirator tutdum, yenə də getdim icra aparatına, gücbalan getdim, dedim, Abil müəllim, Abil Məlikov, müəllim, mənim də o qədər maddi vəziyyətim pis olmadığına görə mənə baş həkim bəziləri verdi, bəziləri də yox idi. Mənə bunu köməli eləyim. Deyir, vətəndaş, nə istəyirsən bir dənsən, Allaha şükür elə ki, sağ-salamat gəlmirsən. Nə istəyirsən bizdə, dedim, mənim şəhətim bununla bağlıdır ki, mənim əlimdə resib, mənə bunu köməli eləyim, mənim vəziyyətim pis gündədir. Dedi, bizə elə salərtlər verilməyir, haçansa verilsə, onda biz sizə xəbərləyək. Əmi də indi sual verdi ki, ona bunun vəziyyəti belə ağır vəziyyətdədirsə, mən bunu hara aparım? Dedi, özünüz biləsiniz, hara aparırsınız, aparım. O çıxdım, getdim rayonuna. Qardaşım da rayonda bir dənə malı var idi, bir dənə güz olursa. Onu da satdı, mənim cibimə 100 manı saldı, getdim yenə də Lerikən. 50 manat ora gedişi, 50 manatı şoförlə aldı, 50 manat qaldı. Bitər öz cefin pulu ilə aldım o qalan resiblərini. Sonra bu anar var idi icra aparatından bizim qonşu kətdən. Anamın fəaliyyəsi bilmirəm. O da mənə qarşı çubulduq elədi. Dedim, anar məllim, belə niyə edirsiniz? Bizim səsimizə niyə səs vermişsiniz? Biz axı döyüşdən gəlmişik, döyüşdə biz vəziyyətdə qalmışıq da. Mən əvvəl belə deyildim, əvvəl fələkili eləyirdim, öz ailəmi saxlayırdım. İndi qoca anam, ailəm, bəs kim dolandırsın? Bizə dedi ki, vətəndaş, bizdə elə səlahiyyət yoxdur. Bu məmurlar, aşağıdakı təbəqəl məmurları bizi cənab prezident çox incidir. Qoca anam xəstədir.
bir ailemdir. Onu dolandıra bilmirəm, xaç edirəm, sağlamlığı itirmişəm, iş qabiliyyəti itirmişəm. Şikayətimlə bununla bağlıdır ki, xanım, qospitala nəfrəminlə getməlisən. Getdim papaliniyə, yaxınlaşdım həkimlərə, gördüm həkimlər də məndən başdan edirlər də. Çünki pulum yoxdur axı, ona görə hər həkimin cibinə pul salın. Bunlar belədir, cənab prezident, bunlar belədir. Bizi çox incidirlər. Pulun olmadığına görə, mən ora qazanca getməmişdim ki, mən öz işğal olunmuş, arzımız torpaq idi, torpağı almağa getmişdim. Gördüm, bunlar başdan edirlər. Mən bilirəm, ağrılar məndə dəhşət var. Məndə dəhşət ağrılar var. Gördüm, başdan edirlər, xanıma yaxınlaşdım, dedim, xanım, bax, mən yazıqam axı, məndə dəhşət psixologidir. Mənim beynimi niyə bir dənə aparata salmırsın, məndə əsəbidir, psixologidir. Ona mən ağrısı cavab verdi. Belə sonra da o yalandan da bu şey, analiz cavabları da daimdə almışdı. Mənə də elə də yola saldılar. İndi bir aydır gəlmişəm, azsız, süsüz oturmuşam evdə, ağrıyan canına, günü gündən də pisləşirəm. Sizdən artıq dərəcədə canan prezident, xayş edirəm, bizim səsimizə hal verəsiniz. Nə işləyə bilirəm, iş qabiliyyəti itirmişəm. Bu Leriş rayonunun da başçısı, onun mavinləri hamısı mənə incidir. Mənə hədə qorxu gəlir. Mən kimə deyim dərdimi? Canan prezident, sizə bildirirəm, xayş edirəm, bizdə artıq dərəcədə bir köməli edəsiniz.